Ekspedisiyanın komandiri əvvəlki 3 uçuşun veteranı John Young'dır. Ay modulunun pilotu Ken Maktinli ayın orbitində eksperimentlər aparacaq. Charles Duke isə Young'la birgə ayın səthinə inəcək. Aprelin 22-sində onlar Descartes adlanan ay səthinin dağlıq ərazisinə çatmalıdır. Deyəsən, əla səyahət olacaq, amma toz ətrafa sıçrayır. Young və Duke daşlı dağlar adlanan əraziyə getdiyi zaman NASA'nın geologu Faruq Elbaz lövhədə bu sözləri yazır. İnsanın çata bilməyəcəyi uzaq və tapa bilməyəcəyi gizli heç nə yoxdur. René Descartes. Apollon 16 René Descartes'in yanılmadığını sübut edir. Gizli qalanlar. Cəmi 2 gün əvvəl elə gəlirdi ki, ekspedisiya baş tutmayacaq. Young'ın sözlərinə görə, uçuş zamanı baş verənlər əsl dedektiv idi. Uçuş mərkəzindəki komanda start qurğusundakı nasazlığı aradan qaldırmağa cəhd edir. Yalnız starta 1 saat qalmış, Kennedy adına mərkəzdə uçuşa icazə verilir. Uçuş əla keçir. Ayın orbitində 3 günlük səyahət zamanı yaranmış problemlər kritik olmasa da əsəbilik yaranır. Ay modulundan qopan rənglər və mühərriklərdən birinin işləməməsi kosmonavtları narahat edir. Ümumilikdə isə uçuş normal gedirdi. Aprelin 19-unda kosmonavtlar ayın orbitinə çıxdılar. Sonraki manevrlərdə gözlənilməz heç nə baş vermədi. 20 aprel, Young və Duke modulları ayıraraq enişə hazırlaşır. Maktinli gəmini orbitə çıxarmaq üçün əsas mühərriki işə salmalı idi. Lakin ay modulu sükut planetinin arxasından çıxanda mühərrik işləmədi. Enişə hazırlaşarkən əsas mühərrikdə titrəmə başladı. Kosmonavtlar enişi dayandırmalı oldu. Ehtiyat sistemdə nasazlıq yaranan zaman yerə qayıtmaq üçün yalnız əsas sistemdən istifadə olunur. İki gəminin birləşməsi üçün ay modulunun mühərrikindən istifadə etmək olar. Texniki nasazlıq yaranan zaman ilk növbədə vəziyyəti sabitləşdirmək lazımdır. Birləşmək üçün iki gəmini mümkün qədər yaxın məsafəyə gətirmək lazımdır. Biz onları psixoloji cəhətdən hazırlamalıyıq.
Həmin an eniş üçün şans az idi. Amma problemləri tədricən həll etmək lazımdır. Birinci addım atdıqdan sonra ikincini nəzərdən keçirməlisən. We should make sure that that's gone, but there's no way, you don't have any other redundancy or other routes. And in lunar orbit, Mattingly flew Young gəmiləri yaxınlaşdıran Maktinli ilə əlaqə qururdu. Okay, fine. Why don't you tell me what to do there, John? Okay. Word's coming back kind of initially from North American that they're suspecting a rate feedback. Building 45 is Jimmy to it. The team was coming up to speed. Təkcə mərkəzdə yox, Massachusetts, Şimali Amerika və Kaliforniyanın cənubunda da bütün heyət işə cəlb olunmuşdu. Nasazlığı aradan qaldırmaq lazım idi. Deyəsən, mən əqrəbin göstərdiyi istiqamətdə uçmuram. Sizin göstərdiyiniz istiqamətə əsaslanacaq. Mən olsaydım, dərhal ekspedisiyanı dayandırardım. Lakin işlər qaydasına düşməyə başladı. Isolate, simulate, evaluate. The results were coming in. Trenajorlarda aparılmış testlər göstərir ki, titrəmə gəmiyə zərər yetirmir. Bədbin proqnozlara baxmayaraq problem həll olunur. Despite the earlier pessimism, it was beginning to look pretty good. Okay, when you come up on AOS, on the next rev 15... Lazımi nöqtəyə çatanda ya enişə icazə veriləcək, ya da geri qayıdacaqsınız. Hazır olun. Pilotların uçuş mərkəzinin direktoru Christopher Kraft, qonşu otaqda idarə etmə mərkəzinin əməkdaşları ilə təcili məsləhətləşmə aparır. Bundan sonra enişə icazə verilir. Kosmonavtların ayın səthinə enmək üçün daha bir şansı var. Onlar yenə ay üzərində uçaraq sürətlə ayın səthinə enir. Joe, deyəsən alınır. Roger, enişə icazə verirəm. That comes a shadow. Okay, down at 3, 50 feet, down at 4. Give me one click up. You're backing up slightly. Okay, 2 down. Stand by for contact. I'm gonna let her down. You level off. Let her on down. Okay, 6%, plenty fat. Contact. Stop. Boom. Wow! Oh, man! Oh, Ryan is finally here, Houston. Fantastic! The original plan had called for Young and Duke to Nəhayət, ay modulunun kölgəsi ayın üzərinə düşür. Modul aya toxunur. İlkin plana görə enişdən az sonra Young və Duke qısa müddətli kəşfiyyata çıxmalıdır. Lakin 6 saat çəkən ləngimə onların planını dəyişir. 21 aprel, ekspedisiyanın komandiri Young 11:58-də Descartes sətinə inir. Sirli və yüksək dağlıq ərazinin görünüşünü az da olsa Apollon 16 dəyişəcək.
After unloading the rover from its storage, Yerdə idarə etmə mərkəzi ilə yanaşı, qonşu otaqdan alimlər kosmonavtları izləyir. Young aydan ilk astronomik müşahidə aparmaq üçün ultra bənövşəyi kameranı quraşdırır. Come on out here and give me a salute. Big Navy salute. Off the ground, on the floor. There we go. Good. Young set up an ultraviolet camera to provide Kamera the first yer atmosferi və astronomical maqnitosferin observation üst from the qatını, moon. He took ulduzlar pictures of arası Earth's qaz upper axınını atmosphere and magnetosphere və qalaktika ətrafında yaranan ultra bənövşəyi şüaların He şəklini also çəkəcək. photographed the interstellar gas present throughout space and the ultraviolet halos that appear around galaxies. Astronomers have long wanted a telescope Astronomlar on the moon. aydan müşahidəni Perhaps çoxdan this arzulayırdı. experiment would show the moon Bu an eksperimentlər ideal ayın base for astronomik future müşahidələri üçün astronomical observations. ideal baz olduğunu sübut edəcək. You want two pans? I'm not leaning on it. Duke Hit me. drilled a hole into which a heat flow probe Duke was to be istilik placed. yaxınını yoxlamaq üçün ayın üst qatında deşik açır. As Duke Young drilled, isə mərkəzi Young stansiya və set up the ekspedisiya haqqında central xatirə station lövhələrini and the remainder of the quraşdırır. experiments. Then, what many considered the biggest disappointment Ekspedisiya of the mission, zamanı problemlər də yaşanır. Down there in the regolith, Tony. Charlie, burada nə isə baş verib. It looks Deyəsən, istilik yaxınını yoxlamaq üçün nəzərdə tutulan naqillərdən birini çıxarmışıq. Charlie, what? Something happened here. What happened? I don't know. Here's a line that pulled loose. Uh-oh. What line is it? That's the heat flow. You pulled it off. Kind of sorry. I didn't even know it. I didn't even know it. Now that means you've got to mate all those wires, separate wires in there, and have them insulated from one another. That's right. And if that doesn't occur, what are the chances of shorting out the central station? Well, that's another one that they're working. on Earth they tried to figure a way to fix the Yerdə heat flow. naqilləri bərpa etməyin yollarını axtarırlar. On the moon, the astronauts continued with the other Kosmonavtlar isə eksperimentləri davam experiments. edirlər. Series of sensors in the soil. Young ayın torpaq qatında bir neçə sensor quraşdırır və kiçik qurğunun köməyi ilə partlayış törədir. Yerdə geoloqlar bu yolla neft axtarırlar. 4, 3, 2, 1, fire. Stuck in the ground and I try to get this thing over there now. They continue to sample the area. Young və Duke nümunələr toplayır və ekspedisiyanı davam edirlər. Geoloji nümunələrin axtarışına yollanırlar. In search for geological samples. And here we go. Their first traverse would take them about Onların 1 ilk kilometer marşrutu west of the landing site. emmə nöqtəsindən 1 kilometr qərbdədir. Eksperiment və müşahidələr aparmaq üçün yol üstü 2 dəfə dayanırlar. But I couldn't pick a better spot. John, you're just beautiful. That is the most beautiful sight. What's that? You're standing there on the rim of that crater. Young used a portable instrument to Young'ın əlindəki lokal maqnit sahəsini ölçmək üçün istifadə olunan daşınan qurğudur. ever found on the moon. Sonradan bu qurğu alimlərin güman etdiyindən də güclü maqnit dalğası qeydə alacaq. It's really some crater. As you come around there, there's a rock in the near field on this rim. Qarşıda parlaq, iri daş görünür. Ondan bir parça götürün. This one right here? That's it. This one right here? That's it. You got it right there. Okay, we copy that. There would be one more stop. Nümunəyə before they tərəf got back to the getməzdən lunar öncə module to close kosmonavtlar out dayanır this və EVA. maşını yoxlayır. With Duke acting as Duke isə photographer yorulmadan şəkillər and çəkir. driver, Young they put the rover sükan through a arxasına full əyləşir. test. Man, you are really bouncing. Maşın yaman tullanır. Huh? He's got about Aya two iki wheels on the təkəri ilə ground. toxunur. Okay, turn sharp. I have no desire to turn sharp. Okay, here's the Sharpie. Hey, that's great.
is a big rooster tail out of all four wheels. And as he turns, he skids, the back end breaks loose just like on snow. Come on back, John. Hey, the deck is running. Man, I'll tell you, Indy's never seen a driver like this. Okay, when he hits the craters and starts bouncing is when he gets his rooster tail. He makes sharp turns. Then it was back to their lunar Onlar base. bazaya qayıdırlar. Activate experiments. Kosmosa ilk çıxış başa çatır. Yerdə istirahət günü başlayır. Be wise exercise there, right? Physical fitness, gym level. Hey, that's right. Please don't take pictures of the hot dogs. Showing the low residue, high protein diet. Anybody else? On Earth, the scientists took a break. Tomorrow Sabah will be gərgin another iş günü busy day. olacaq. April 22nd. 22 aprel. Bugün kosmonavtlar 4 kilometr cənuba gedərək daşlı dağlara çıxacaqlar. Headed a little over 4 kilometers south to climb their rover up Onlar the high ilk öncə ay modulundan 700 fut hündürdə olan kraterın yanında dayanırlar. Their first station, a crater 700 Young feet və Duke above bu their marşrutda lunar 6 dəfə dayanaraq iri və xırda nümunələr toplayacaqlar. View, isn't it, John? It's absolutely unreal. We really come up here, Tony. It's just spectacular. I have never seen it. All I can say is spectacular, and I know y'all are sick of that word, but my vocabulary is so limited. Let's see what we can do. If we got that rake soil, we got certainly something. We could go to one-man sampling and maybe do it. They would make a total of 6 stops on this traverse. Onlar lokal maqnit sahəsini və ay səthinin təzyiqə müqavimət gücünü ölçəcəklər. They would operate experiments measuring the strength of local magnetic fields to measuring the resistance of the soil. Nümunələri toplamaq üçün ayrılan vaxt bitir. 3, 4, 5, 6. How far away is that crater? Man, we come a long way. Hey, John, it's easier to go straight across. That was fun. Well, I haven't had any trouble. Okay. I have a tough time walking up there. The sampling time used up. It was time to Kosmonavtlar return to the modula rover qayıtmaq üçün ay maşınına əyləşirlər. And they did it in 2 minutes less travel time than they were pre-planned. Fantastic. Tony, how about an extension, you guys? We feeling good? If that all we're going to do tonight was sit around and talk. But with the limited oxygen and water in the Oksigenin məhdud olduğunu nəzərə alan kosmonavtlar kosmosa ikinci çıxışı yekunlaşdırırlar. Now I think they realize Bu ayın əsl fəthidir. more, well, a gee whiz, like my friends say, thrill, but it's real exploration, and this is Zənnimcə bəşəriyyətin gələcəyi üçün vacib addımdır. much more important for the future of mankind. Ray Bradbury claims that Red Bradbury deyir ki, kosmosun öyrənilməsi dinin yaranmasından bəri insanların ölməzliyə doğru atdığı ilk addımdır. April 23rd. 23 aprel, yarımçıq qalmış eksperimenti bərpa etməməyə qərar verilir. Vaxtın azlığı və işin çətinliyi birbaşa 3-cü marşruta başlamağa məcbur edir. Young və Duke bu dəfə şimal şüası kraterindən 5 kilometr şimala yollanırlar. outstanding. Hey, Tony, it seems to me this is a more subdued surface over here than going towards Bu, South Ray. insanın gördüyü ən böyük ay krateridir. Just spectacular. Burada ayın səthi daha hamardır. Sorry, Charlie. Beautiful. I gotta keep my eye on the drive. That's great. Jack, that's a good point to remember. All 3 crews now tend to think they're there before they get there. I remember. Man, does this thing have steep walls.
60 degrees. Now, I tell you, I can't see to the bottom of it, and I'm as close to the edge as I'm going to get. Hələ ki yol bizi silkələmir. Kosmonavtlar eksperiment yerinə çatan kimi testlərə və şəkillər çəkməyə başlayırlar. Keep moving. Time is precious on the moon. They look like drill holes is what they look like. You do that in West Texas and you get a rattlesnake. Here you get permanently shattered soil. How about rolling that one over? No way. Then, one of the most spectacular discoveries of the mission. Buradakı mənzərə Texasın qərbindəki plana bənzəyir. Ekspedisiyanın ən böyük kəşfi isə nəhəng daşın tapılması olur. Siz ora baxın. Böyük qaya parçasıdır. Deyəsən uzaqda deyil. That big black dot. Fantastic. Like right here. If we could see to the bottom, we could say for sure if this big black rock is right out of the bottom. But my guess from the old photographs is it probably is. Okay, that sounds like a good guess. God, you mean they weren't at it? No. It looked like they were standing right there. Look at the size of that rock. I'm curious what they're going to look like when they stand next to it. We can see. The closer I get to it, the bigger it is. Yeah, but look at the permanent shattered part, Charlie. On this side over here? Yeah. And as our crew slowly sinks, we bet the project disappeared into the sunset. Well, Tony, that's your house rock right there. Very good. Don't get too near the edge of that thing; it falls off. Look over at your right. It falls off pretty good. Yeah, I know. Yeah, keep going. Can't believe it. I can't either. Okay, let's go on back. I am. Be right with you. Kosmonavtlar yaxınlar. Stood in the hatch to help him. It had been quite a mission. In John Young's words, John Young'ın dediği kimi, 10 gün ərzində kosmonavtlar insanların 1000 illərlə görə bilmədiyinə nail oldu. 27 aprel, ekipaj illüminatordan doğma planetə boylanır. Onlar yerə yaxınlaşır. That is beautiful, isn't it? Now they're blooming. Beautiful. Beautiful. There they are. Beautiful. Apollo Control Houston, an observer on the Ticonderoga estimates the distance from the ship about 1 mile. Kosmonavtları götürməyə hazırlaşan gəmiyə qədər məsafə 1 mildir. Siz məqsədyönlü şəkildə uğurla həyata keçirilən böyük əməliyyatın şahidi oldunuz. Bu ekspedisiya ölkəmizi daha qüdrətli edəcək. Real smooth shot. Every bit of it, Gary. Yeah, brought them in beautifully. Well done, young man. Outstanding. I cannot touch that cigar anymore. I cannot. Film 2005-ci ildə Azad Azərbaycan televiziyasında dubləj edilib.